Victoria, alkışlar rica edeceğim. Her birinizi salamlayıram. Akşamınız xeyir olsun hanımlar ve cənablar. Her akşam verilişində mən Azər Axşam her birinizi salamlayıram. Bəli, yenə də görüşdük. Və şükürlər olsun ki, yenidən görüşdük. Hörmətli auditoriyanı salamlayıram. Xoş gördük her birinizi. Ve elbette ki, bəli, hörmətli tamaşaçılar, bilirəm hal-hazırda her biriniz artık telefon karşısında eyleşip gözlüyorsunuz ki, ne vaxt sual səslənəcək ve biz başlayacağız yarışmağa ve hediyeleri kazanmağa. Bunlar olacak ve mən istedim bir daha tamaşaçılarımıza oyunumuzla bağlı bir daha məlumat verim. Çünkü narazıçılıklar olmasın diye. Deməli gördünüz, bax, bu kanallar xüsusi bir sistem üzerinde işleyir ve bu sistem kompüter tarafından idare olunur. Yani mən bir oyuncuyla oyunu bitirdikdən sonra sual səsləndirirəm və ikinci oyuncuya alo deyənə qədər kompüterdə əvvəlki qırmızı xanalar yerini dəyişə də bilər, dəyişmədə bilər. Yəni hansı sistemdə qurulacaq onu biz heç birimiz bilmirik və bilmək də lazım deyil. Çünki artıq özünüz deyirsiniz, biz də yürüyürük və qırmızısa qırmızıdır, yaşılsa yaşıl. Yəni bunu biləsiniz və onu da deyim ki, yarışmaq üçün mütləq şəkildə bizim, yəni buradan səsləndirdiyimiz suallara cavab vermək vacibdir. Yəni cavab vermədən oyunumuzda iştirak etmək mümkün deyil. Zəng edirsiniz, fikirlərinizi söylüyorsunuz və ondan sonra biz təbii ki, sizdən verdiyimiz sualın cavabını istəyirik. Və cavab verildikdən sonra, əgər cavab doğrudursa, mən keçirəm, bax bu xanaların düz önündə dayanıram və siz mənə deyirsiniz, 1, 2, 3 ya 6, 7 dediyiniz xanalar üzərində gəzərək gedirəm. Harda qırmızı oldu, xəttdən çıxıram, siz də xəttdən çıxırsınız və biz sağollaşırıq. Deyirik ki, gələn dəfə yenə zəng eləyərsiniz, oynayarıq. Və bugün, deməli, bizim çox maraqlı hədiyələrimiz var. Bilirsiniz ki, çox az qalıb da, belə baxanda nə vaxt, çox az vaxt qalıb. Bir müddətdən sonra yeni il yaxınlaşır və bu yeni illə bağlı olaraq bizə çox gözəl hədiyələr təqdim ediblər. Deməli, Heydər Əliyev sarayında Barboskini yeni il şənliyi keçiriləcək və bugünkü bizim hədiyələrimiz, bax bu biletlər olacaq. Xatladım ki, bir biletə bir valideyn və bir uşaq həmin tədbirə gedə biləcək. Hələ çox daha biletlərimiz, yəni yeninə qədər, bəli, var. Və əlavə məlumat üçün 050-354-9054-də zəng edə bilərsiniz. Və səlam beləliklə. Beləliklə, zəng vurun, suallara cavab verin və bu biletləri qazanıb uşaqlarınızı sevindirin ki, görsünlər ki, necə-necə gözəl tədbirlər keçirilir. Və əlbəttə, bugün də qonaqsız olmayacaq və mən istəyirəm ki, hal-hazırda qonaqlarımızı dəvət edək. İlk qonağımız, çox gözəl tanıdığımız insanlardır əslində bura gələn qonaqlarımız. Hər birinizə yəqin ki, çox gözəl tanıyırsın, amma yenə də təqdimata ehtiyac duyulur. Birinci qonağımızı dəvət etmək istəyirəm. Respublikanın əməkdar artisti və eyni zamanda Azərbaycan Dövlət Mədəniyyət və İnkişaf Universitetindən deməli müəllim çalışan bir gözəl sənətkar deyəcəyəm ona. Çünki o oxuyanda insan artıq dayanıb televizorun qarşısında quruyub qalır sanki ay Allah. Nə qədər gözəl. Beləliklə Zakir Əliyev. Biz görüşdük, bahar idi, o baharı unutmaram. Bütün aləm gülzardı, o baharı unutmaram. Bütün aləm bahar gəlib getsə, neçə bahar gəlib getsə, gözlərimə duman çöksən. Yaddaşımda bir gün içsə, yaddaşımda bir gün içsə, o baharı unutmaram. Yenə o yerdə durmuşam, yenə o yerdə durmuşam, o baharı mənim.
yaşar. O baharı unutmaram, unutmaram, unutmaram. O baharı unutmaram, unutmaram, unutmaram. O baharı unutmaram, o baharı gönül hüffet edirindi. Ah ne güzel güller idi. O baharı unutmaram. Ah ne güzel güller idi. O baharı unutmaram. Neçə bahar gəlib getsən, gözlərimə duman çöksən. Yaddaşımda bir gün itsən, yaddaşımda bir gün itsən, o baharı unutmaram. Yenə o yerdə durmuşam, yenə o yerdə durmuşam, o baharı mən unutsam. Bil ki səni unutmuşam, bil ki səni unutmuşam, o baharı unutmaram, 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 o baharı unutmaram, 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 o baharı unutmaram, o baharı. Təşəkkür edirəm. Bəli, çox gözəl bir ifa, gözəl bir mahnı, sözləri, musiqisi çox rica edirəm. Çox gözəl bir doğrudan musiqidir. Mən əvvəla hamımızı salamlayıram. Buyur, buyur. Burada əyləşənlər, gözəl musiqçilərimizi. Əlbəttə sənin verilişi təbrik edirəm, Azərcan. Mübarək olsun deyirəm. Təşəkkürlər, çox sağ olun. Uğurlu olsun və bizi izləyən televiziya tamaşaçıları, ATV televiziyasının bütün tamaşaçıları, ürəkdən salamlayıram. Axşamınız xeyir olsun. Əziz tamaşaçılar, bizim bütün verilişlərə gəlməyimiz həm özümüz qidalanırıq, bəli, həm də istəyirik ki, yaxşı musiqini təbliğ eləyək. Təbii Allah ki sizi var eləsin, xalqımız var olsun. Və bu gözəl musiqini təbii ki, bəstəkarı, bizim sevimli bəstəkarımız, əməkdar incəsənət xadimi Tahir Əkbərin musiqisidir. Mən salamlayıram Tahir müəllimi. Bizə salamlayırıq buradan. Və Mətin müəllimindir sözlər. O baharı unutmaram. Əlbəttə, romantik bir musiqidir. Çox gözəl Mən də sevə-sevə oxumuşam. Super. Sağ olsun Tahir müəllim. Allah ona can sağlığı versin. Efir vasitəsilə öpürəm, bağırma basıram və yeni-yeni mahnılar inşallah yaratsın. Təşəkkürlər. Əyləşək. Zakir qardaşımız əyləşsin. Və əlbəttə ki, bu mahnıları da sevdirən bizim müğənnilərimizdir. Yəni, müğənnidən çox şiyasıdır. Mahnını elə bir təzir ifadə etmək lazımdır ki, orada hər kəsin zəhməti görünsün. Çünki müğənni həmin o bəstəkarla yazarın vəhdətini təşkil edir və o göstərir ki, o necə ürək qoyub yazıb, o da necə ürəklə bəstəlib. Əla, bizim ikinci qonağımız da var. Çox gözəl bir xanım qonağımız var. 2011 üçüncü muğam müsabiqəsinin qalibi Səbinə Ərəbli gəlir. Səbinə Ərəbli. Gəlmisiniz, xoş gəlmisiniz və ilk öncə mən sizi bu gözəl Edelweiss gülləri ilə qarşılamaq istəyirəm. Çox möhtəşəm güllərdir, bir alqışlar gəlsin Edelweiss-ə.
Əla günlərdir. Oradakı günlərdə, bax bu günlərdə Edelweysə aiddə hörmətli subay gənc qardaşlarımız, əgər hər hansı bir evə qapını döydünüz və hərini almaq istəyirsinizsə, əlinizdə mütləq Edelweysdən buket olsun. Bunu görən kimi elə qapını açan ana deyəcək. Bay kürəkənimiz gəldi ki, buyurun. Buyurun, rica edirəm, əyləşək. Rica edirəm, əyləşək. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Və bilirsiniz ki, bizim oyunumuzda, yəni bu verilişimizdə oyunlar olur. Marifləndirmə də var. Yəni biz bir çox məqamlara bu verilişdə toxunuruq və inanıram ki, bunun ötəsinə də gələ bilirik. Heç kəs demir ki, ay mən mariflənmədim və yaxud da mən nəyisə öyrənə bilmədim və yaxud qalib olmadım. Hörmətli tamaşaçılar, yəqin ki, hazırsınız. Telefon qarşısında oturmuşsunuz və gözləyirsiniz ki, mən Azər sizə sualı oxuyum. Diqqətli olun, sual belədir. Birinci sual. Paxlava, firni, zülviyə, nazik kimi şirniyyat növləri var. Azərbaycanımızın hansı güşəsindən söhbət gedir? Paxlava, firni, zilviyə, nazik. Bəli, kimi şirniyyatları var və hardan danışıq? Kimdən danışıq? Bizim hansı bölgəmizə aiddir bax bu şirniyyatlar? Deyə bilsəz, onda oyunda iştirakçı olacaqsınız. Fikirləşməyə başlayın və nömrəmiz 497-46-25. Bir də deyirəm, 497-46-25-ə zəng edin, suala doğru cavab verin və ondan sonra da hədiyələr buradadır. Salam, əleyküm, xoş gəlmişsiniz. Xoş gördük. Buyurun, qonaqlarımızda, yəni burada əyləşən bizim, mən həmişə olaraq qonaq deyirəm. Çünki bax, görəcə gözəl qonaq kimi oturublar. Bizim auditoriyamızı salamlayırıq və eyni zamanda da efirdəki tamaşaçıları salamlaya bilərsiniz. Bütün auditoriyadakı qonaqları və televiziyadan bizi izləyən tamaşaçıları salamlayıram. Sizlərə təşəkkür edirəm ki, mən də bu verişə dəvət eləmişsiniz. Bəli. Bugün biz deməli istəyirik ki, söhbət edək, danışaq. Bugün təbii ki, muğam, maşallah, çox böyük şəkildə təbliğ olunur. Çünki muğam bizim, ümumiyyətlə, musiqimizin özəyi sayılır. Eyni zamanda muğam ifaçıları elə bilər ancaq muğam oxuyurlar. Yox, onlar yeri gələndə bəstəkar mahnılar da var, estrada mahnılarını da oxuya bilər. Və Zakir qardaşım gələn kimi dedim ki, maşallah, biz bugün, yəni muğamla bağlı, bugün bütün verilişlərimiz deyilmək ki, muğam oldu və həzin bir mahnılar da rica edirik sizdən deyə. Və bilmək istəyirəm, Zakir müəllim, sizə belə bir sual verəcəyəm. Təhsil almaq asandır, yoxsa bu sənəti kiməsə öyrətməyim asandır? Bax, hansı daha asand gəlir sizə? Bax, bugün belə müəllim işləyirsiniz və ona görə bu sualı verirəm. Tələbə olmuşuq hamımız. Hamımız, bəli. Eyni vaxtdəmdə. Bəli. Hansı asandır? Mən çox şadam ki, sənə kimi istedadlı tələbə yoldaşım olub. Yəni, mən alqışlayam Azər qardaşımı. Çünki doğrudan da bizim dövrümüzdə oxuyan uşaqların potensialı çox böyükdür. Yəni, televiziyalar məkanlarında, ayrı-ayrı televiziyalarda çalışırlar və hər birində çox səmimiyyətlə hər dəfə bir-birimizi görəndə qucaqlaşırıq, o vaxtlardan danışırıq. Doğrudan deyirəm, yəni doğrudan biz... Mən deyəsən, ancaq tələbə yoldaşlarını işləyirəm. Dünən Aqil gəlib, bugün sən gəlmişsən. Bəli, əlbəttə, bütün tələbə yoldaşlarımızı hamısını salamlayırıq, efir vasitəsilə, hamıya can sağlıq arzu edirəm. Və bir şey demək istəyirəm ki, Azər, həyatda asan heç nə yoxdur. Adi yemək də çətindir. O, Allah ölənlərimizi rəhmət eləsin. Mən anam rəhmətli deyərdi ki, yeməyə də kömək, işləməyə də kömək. Yəni, həqiqətən də asan heç nə yoxdur. Biz tələbə vaxtı da çox çətinliklə, çox çətinliklə demək olar ki, İnən ucu qədər, nətər deyim? İnən ucu ilə qazırdıq. Qazıya. Gəlib bu vəziyyətə, bu dövrə gəlib çıxmışıq. Allaha şükürlər olsun. Şükür. Təhsil almağımız da çox çətin olub. Yəni zəhmət yəni. Çətin olub, çünki o vaxtki müəllimlər bizim kimi güzəşt edən olmuyor. Bəli, düzdür. Biz daha çox güzəşt edəm, o vaxtki müəllimlər güzəşt edəm, onun üçün bu məqama çatmışıq. İndi elə bir məqama, yox, güzəşt edəməsin, tələbəsiz qalarsan. İndi elə bir zamandır ki, yəni tələbi ilə o qədər səmimi, mehriban olursan, az qarda qurban olun, başıva dönüm, dərsə gəl deyəsən. Amma bir şey deyim, doğrudan da əvvəllər, məsələn, mən yadıma gəlir ki, müəllim seçərdi tələbələri. Universitetdə qəbul olanı mənim yadıma gəlir ki, müəllim gəlir, deyirdi ki, mənim tələbəm bu olsun, bu olsun, bu. İndi tələbə seçir müəllimi. Bəli, dövr dəyişib, zaman dəyişib. Əlbəttə, amma mən bir şeyin tərəfdarıyam ki, tələbə müəllimi sevməlidir. Mütləq. Mütləq sevməlidir və o... Az da olsa qoxmalıdır.
Qorxu yoxdur. Amma onu deyim ki, müəllimlik çox çətin peşədir. Çox çətin peşədir. Doğrudan yaxşı ifaçı olmaq olar, tamaşaçı qarşısına çıxıb, yəni belə solo ifaçı kimi öz nətər deyim, oxuduğun deyək ki, hər hansı bir əsəri təqdim eləmək falan. Amma müəllim olmaq və uşaqları özünə cəlb eləmək, özü bugünkü gün bu gənclərə sevdirmək çox çətindir. Bu zamanda, çox çətindir. Yəni sevdirmək çox çətindir. Və hörmət qazanmaq, hörmətlə, ehtiramla. Allaha şükür ki, amma yəni bu sənətdə bu Qarabağlı olmaq kömək eləyir də, çünki bunun əlifbasını bilirsiniz. Çətinlik olmaz o qədər də. Qarabağlı olsaydım nə vardı ki? Əslində hamımız bu gün elə efirdə də səsləndi ki, hamımız Qarabağlıyıq və hamımız Qarabağımızın bu dərdin hamımız qəlbimizdə bəli, daşıyırıq. Bəli, hamımız bu gün Qarabağlıyıq. Bu ağrı hamımızın ağrısıdır. Hamımızın ağrısıdır. Nə olsun ki, mən bölgələri Azərbaycanı bölmək istəmirəm. Mən Muğanlıyam, məsələn, Aram Muğan bölgəsidir bizdə. Amma bizdən də nə qədər, məsələn, bizim bölgədən də nə qədər şəhidlər var Qarabağda. Şəhid olublar, canlarını qoyublar. Yəni bu gün də bizim hər birimizin borcudur. Bu barədə hamımız o ağrını çəkirik. Bəli. Və biz hamımız arzulayırıq ki, o torpaqlar qaytaraq. İnşallah, inşallah. Yəni qaytaraq. Biz inanırıq ki, gec-tez yəni onlarda yurd yuvamız orada olsun. Qaytmalıdır, çünki əlbəttə. Qarabağın suyundan, Qarabağın təbiətindən Azərbaycan musiqisinə gözəl səslər gəlir. Bəli, ona görə mən dedim, bax buna niyə toxundum? Yəni bu gün biz bilirik hansı gündür və tamaşaçılarımız da görsün ki, yəni bizim içərimizdə bəli bu ağrı var, bu istəklər var, bu bizim yadımızdan çıxmayıb və ona görə bunu dedim. Bu gün biz hər birimiz özümüzü ayırmırıq. Amma bu gün böyük problemimiz Qarabağ olduğu üçün biz Qarabağlıyıq. Biz həmin o torpağın övladı kimi danışmalıyıq. Özümüzə yaxın bilməliyik bu problemi. Bizim torpağımızdır, ona görə hamımızın torpağı. Bəli. Və müəllimlik, bəli. Müəllimlikdə çox çətin məqamlar var və hər kəs də müəllim ola bilmir. Doğrudan da. Çünki insan ola bilər çox bilir, amma nə isə öyrədə bilmir. Mən istəyirəm soruşum görüm Səbinə xanım bu barədə nə demək istəyir. Müəllim olmaq fikriniz varmı? İnşallah qismət olsa olarıq. Qismət o. Yəni kimsə sizi bir müəllim kimi görmək istəsə, bax bu gün gəlir deyir ki, mən istəyirəm ki, mənim müəllimim siz olasınız, mənə bu muğam sənətini öyrədəsiniz. Mən də sevə-sevə öyrədərəm. Sevə-sevə, bəli. Öz öyrəndiklərimi. Mən istəyirəm müəlliminiz barədə məlumat verin. Yaxşı. Müəllim kimdən dərs aldınız? Mənim müəllimim muğamın əlifbasını mənə bu günə kimi öyrədən Qəzənfər Abbasovdur. Əməkdar müəllim. Burdan onu salamlayıram. Biz də salamlayırıq. Təşəkkürümü bildirirəm. Qəzənfər müəllim. Bu günə kimi mənə dəstək olub, məni öyrədib. Ən yaxşı tələbəsi siz olmuşsunuz. Deyilənlərə görə. Məndə də bu məlumat. Qəzənfər müəllimin çox tələbələri var. Mən də efir vasitəsilə salamlayıram Qəzənfər müəllimi. Doğrudan da görürsünüz, əməkdar müəllimdir. Hər insana əməkdar müəllim fəxr adı verilir. Təbii ki. Yəni o muğam ifaçılığından söhbət gedir. Yəni çox gözəl tələbələri var və bu gün də yetişdirir. Bəli. Sağ olsun elə muğam müsabiqəsində bir çox tələbələr hər il onun deyək ki, hər keçiriləndə müsabiqələr onun tələbələri orada yaxşı nəticələr əldə edirlər. Onlardan da ən gözəllərindən biri Səbinə xanımdır. Həm gözəl xanımdır, əsl Azərbaycan xanımıdır. Çox gözəl, həm də çox əsl gözəl. Azərbaycan musiqisinin təbliğatçısı. Və bir də bilirsiniz, insan belə deyək də təmsil etdiyi sənətinə də yaraşmalıdır. Bəli, bəli. Bax, Səbinə xanım təmsil etdiyi sənətinə yaraşır. Bu çox vacib amildir ya. Yəni sənətlə məşğul olmaq azdır. Sən onun içərisində o daxili aləmə o qədər yaxın olmalısan ki, səni sənətsiz, sənətdə sənsiz təsəvvür etməsinlər. Bu artıq böyük zirvə olsun. Məsələn, müəlliminiz sizin mənim müəllimim efir vasitəsilə salamlayıram. Respublikamızın xalq artisti. Hörmətli professorumuz, şöhrət ordenli, istiqlal ordenli maşallah. Arif Babayev. Ürəkdən salamlayıram. Mən də salamlayıram. Allah can sağlığı versin Arif müəllimə. Can sağlığı versin və hal-hazırda bizim efirimizdə reklamlardır. Reklamlardan sonra, bəli, hörmətli tamaşaçılar, bilirəm, gözləyirsiniz ki, bunları Nəvə Qazər bizə paylayacaq. Təşəkkürlər, Viktoriya, təşəkkürlər. Verilişin sponsoru təbii sakitləşdirici Sedaflor bəyə alqışlarla təşəkkürlərimizi bildiririk. Hər biriniz həyəcan, əsəb,
qorxu, yuxusuzluğun nə olduğunu çox gözəl bilirsiniz və bilirsiniz ki, bunun kökündə yaşadığımız, keçirdiyimiz stres dayanır. Statistik məlumata görə, hətta bir çox qəfləti ölümlərin və xəstəliklərin kökündə də bax bu stres dayanır. Sedaflor B qəbul etməyiniz vacibdir, əgər özünüzü və yaxınlarınızı bax bu stresdən qorumaq istəyirsinizsə. Sedaflor B qəbul etdikdən sonra stresin nəticəsində yaranan baş ağrısı, yorğunluq, yuxusuzluq, qorxu, həyəcan aradan qalxacaq, yuxunuz normallaşacaq. Digər sakitləşicilərdən fərqli olaraq, asıllıq yaratmayan və diqqəti yayındırmayan sedaflor B insanın sakitliyini və daxili harmoniyasını bərpa edir. Təşəkkürlər sedaflor B-yə. Minnətdarıq, çox sağ olun bu gözəl dəstəyə görə və indi isə sualımızı təkrarlayım. Bəli, deyir ki, mənə ki, redaktor, bəli, artıq telefonda var. Alo. Alo. Salamın əleyküm. Salam. Necəsiz? Çox sağ olun, siz necəsiz? Çox sağ olun, keyfiniz, əhvalınız necədir? Yaxşıdır. Bilirəm. Düşmüşəmsə yaxşıdır. Aha, nə işləyən məşğulsuz xanım? Evdar xanımam. Evdar xanımsınız, işiniz çox ağırdı mı? Yox, deməzdim. Yəni belə həyəcan, stres yaşamırsınız ki gün ərzində, olmur? Yox. Heç olmur. Əgər işdir, belə bir problemlə üzrə gəlsəz, sedaflor B-dən istifadə etməyi unutmayın. Çox yaxşı kömək edir. Və adınız nədir xanım? Xatirə. Xatirə xanım, çox gözəl. Sualımızı bir də səsləndirirəm, Xatirə xanım, diqqətli olun. Paxlava, firni, zilviyə, nazik kimi şirniyyat növləri var. Azərbaycanımızın hansı güşəsindən söhbət gedir? Gəncə. Bəli, Gəncə, tamamilə doğru cavab verdiniz. Gəncə və əgər burada da doğru olsaz, onda, yəni doğru gedə bilsəz, onda siz həmin o biletlərdən birini qazanmış olacaqsınız. Görürüm də, yəni heç kim elə gedə bilmirdi, yəni bir xanım. Elə bil ki, bəlkə onun intuisiyası bəlkə çox güclüdür. O neçə dəfə başqa-başqa kanallarda da elə sözləri deyir ki, düz çıxır, udur. Oho, çox qəribədir, çox qəribədir. Maşallah, maşallah. Belə insanlar var. Belə... Maraqlı güldünüz. Fenomen insanlar var həyatda. Bəli. Deyir, kimin... Amma belə bir məsələ də var. Kimin oyunda bəxti gətirir, məhəbbətdə bəxti gətirmir. Mən buna inanmıram əslində. Deməli belə, köməyiniz varmı indi? Yox. Niyə? Təkəm. Evdə heç bir qaynana mı deyim? Yox, heç kimindi yoxdur yanımda. Uşaqlardan da... Bəlkə uduzmuşam, öldürəcəklər məni. Yox, Allah eləməsin, Allah eləməsin, Allah eləməsin. Hansı xanadan başlayaq, xanım? 1, 2, 3, 4. Olsun 1. 1. Bəli. Son qərarınızdır. Bəli, bəli. Əgər yaşı yansa, biz davam edəcəyik təbii ki. İnşallah. Başladıq. Ürəyimi çəkməyin, siz demin. Sistemdə nasazlıq var kompüterdə. Siz başqa xana deyin, o kompüter deyəsən fikirləşir. Yaxşı, 3. 3. İndi sonra deyəcək ki, mən 1 demişdim, indi 3 oldu. Ölü bir. 3. 3. Xanım, bəlkə... Yaxşı, 2. 2. Səhərə qədər Azər buradadır. Bir də göstər, səhər saat 6-da Azər gəzir. Neçə? 4. Yaxşı, 2. 3. Gəlin belə eləyək, kompüterdə texniki bir ilişmə var, buna rus dilində zavisat söhbəti deyirlər. İlişib qalıb sistemdə, sizi bir iki dəqiqədən yığırıq, görək nə problemdir kompüterdə, ondan sonra biz oyunu davam edərik. Vay, nə oldu, mənə çatanda bu kompüter niyə xarab oldu? Sizdən o... Məndə nə oldu ki o kompüter xarab oldu? O bayaq o xanım haqqında dedikləriniz xoşuna gəlmədi yəqin. Bəli, deməli hazırdır deyirlər, sistemi düzəltdilər. Birdən başlayaq yoxsa üçdən? Azər bəy, sağ olun. Bunda siz kömək eləyin. Alo. Birdən başlayaq. Yaxşı, bir. Birdən başlayaq. Diqqət, son qərarınızdır. Ay, olsun. Dəyən qoy, yoxlayayım elə belə. Hazırdır. Bir. Bir, iki, çıxdım. Ay, yaşıl. İndi isə davam edirik və növbəti xana hansı olsun? Hansı olsun? Bəli, mən... 5, 6, 7. Həqiqə 5 olsun.
son. 5. Diqqət. Həyəcan. Hər an qırmızı çıxa bilər. Nə olacaq, olacaq da. Da. Çıxdım. Qırmızı. Hiss eləmişdim. Hiss eləmişdim. Eyb yox xanım. Heyfsləməyin. Hələ bu ilə bitmir. Gələn həftə də verişimiz var, sabah da verişimiz var. Yenə zəng edib suala doğru cavab verib oynaya bilərsiniz. Bax belə, çox maraqlı bir məqam. İkinci sualı təkrarlandır, daha doğrusu deyim və ondan sonra biz davam edək. Hörmət tamaşaçılar, diqqətli olun. İkinci sual belədir oyunda iştirak etmək üçün. Bir Cənub Şəhərində filminin rejissoru kimdir? Bir Cənub Şəhərində filminin rejissoru kimdir? Kömək eləmək yoxdur. Bittən bilərsiniz deməyin. Deməli belə biz tezən qayıdırıq bizim qonaqlarımıza və istəyirəm ki bu Muğam festivalı barədə danışaq. Olar mı? Buyurun mikrofonu götürün. Rica edirəm. Bu Muğam festivalını hər kəs izləyir, inanın ki. Yəni artıq doğrudan da Muğama çox böyük sevgi, çox böyük maraq yaranıb. Hətta inanın ki, balaca uşaqlar belə 8 yaşlı, 9 yaşlı uşaqlar artıq Muğamdan dərs alırlar. Və inanın ki, onlardan biri də elə mənim qardaşım oğludur, Abdusalam. 9 yaşlı var və bir uşaq bu Muğama baxandan sonra bunda bir qəribə istedad yaranıb, əməlli başlı və Arif müəllim də o uşağı tanıyır, qavalda ifa edir və Muğam oxuyur. Mən təəccübləndim ki, yəni görün təbliğatın, sevdirməyin nə böyük rolu var və bu sevmədə də ən əsas, məsələn, bizim Muğam festivalı. Bax, bu barədə danışaq. Bildiyimiz kimi bir neçə illər bundan qabaq Muğam demək olar oxunmurdu. Bəli. Həvəs ölmüşdü, çünki... Heç toylarda da istəmirdilər. Bəli, istəmirdilər. Sağ olsun ölkəmizin birinci xanımı ki, bizə belə böyük yol açdı, bizə dəstək oldu. Bu Muğam festivalları çox böyük istedadları üzə çıxardı. Bəli. Yəni neçə-neçə üzə çıxa bilməyən istedadlar. Xüsusən də gənclərimiz. Bəli, gənclərimiz. Hətta deyək uşaqlarımız bizim. Bəli, bəli. Və bu Muğam müsabiqələrindən sonra sizin sözünüzə qüvvət daha həvəs artdı. Muğam siniflərində hal-hazırda demək olar ki, yer yoxdur. Bəli, bəli. Bu çox gözəl anidir. Çox gözəl bir. Çünki həqiqətən də bilirsiniz, hər bir musiqi gözəldir. Mən o gün də bu sözü işlətdim, təkrarlanmayım. Bütün dillərin öz gözəlliyi var. Amma ana dilini bilmədikdən sonra insan başqa bir dildə danışanda səni o qədər sevindirmir. Çünki insan ana dilini bilməlidir və başqa dillər onun üstünlüyüdür. Muğam da bir ana dilidir, bir özəkdir. Yəni hər bir musiqinin belə, xarici musiqinin kökündə Muğam və bu var. Və ona görə də mən razıyam ki, sevdiriblər. Sevdirməkdə də davam etməliyik. Çünki bu sevilməli bir məqamdır, sevilməli bir aləmdir, şanırdır. Buyur, Zakir. Bəli, Muğam, əlbəttə Səbinə xan çox gözəl deyir. Belədir ki, Azər, çox gözəl qeyd edirsən. Yəni, uşaqlıqdan musiqini bilmək. Muğam bizim, deyək ki, musiqi sənətinin sütunudur, fundamentidir. Fundament nədir? Bir dəqiqə, özəy, özəl. Xahiş edirəm, biraz sakit bilirəm. Hə, musiqi cəmir hazırlaşırlar, ona görə bu problem çıxır. Hə, buyur, qardaş. Yəni, bu musiqini, bu əsas özəyi öyrənir uşaqlar, deyək, bala. Bünövrə, bəli. Bünövrə öyrənirlər. Bizim bu xalq musiqini, deyək ki, öyrənirlər. Və onlar gələcəkdə heç xanəndə olmasa da, musiqiçi olmasa da, hansı peşənin sahibi olursa olsun, və o musiqi ifa olunanda o bilir ki, burası düz oxumur, bunu xariz oxuyur, filandır. Məsələn, o deməkdir, mən bir şeyi qeyd eləmək istəyirəm. Bu mənə doğrudan ağırdan bir məsələdir. Məsələn, bizim müğənnilər çıxırlar efirdə, oxuyurlar, deyir ki, mən canlı oxuyuram. Canlı oxuyuram da, canlı demirsən, mən canlı oxuyuram, məsələn. Onu da bacarlı mən. Ay, sağ ol. Canlı oxuyur, amma xaric oxuyur, sözləri səhv oxuyur, qəzəli səhv oxuyur. Nə olsun xaric oxuyur, canlı oxuyursan, sən yaxşı oxumursan, zövq oxuşaya bilmirsən, məsələn deyirəm, yəni... Yox, var, təbii ki. Amma ki, əlbəttə canlı oxumaq, yaxşı musiqini təbliğ eləmək, sözə fikir vermək, istər mahnın sözləri olsun, istər muğamda, qəzəldə sözlərə fikir vermək. Vacibdir. Mən deyəsəm, bəzi məsələdən uzaqlaşmışsınız. Yəni, o fikrimi deməyə görə... Bilsinlər ki, muğama gəlmək də o, Səbinə xanım demişkən, o həvəslə iş bitmir. Mənim həvəsim var, muğama, mən getmək istəyirəm, muğamı öyrənmək istəyirəm. Bunları unutmaq lazım deyil. Yəni, vacib amillər var. Yox, ümumiyyətlə, sənət adamı olmaq, özün də Allaha şükür bu sənətin sahibisən, incəsənət aləminin gözəl bir aktyorumuzsan.
Yani burada təkcə mənim səsim var, bu şərt deyil. Burada hər çox şeylər şərt. İnsani münasibət. Səhnə mədəniyyəti. Xalqı sevmək, torpağı sevmək, vətəni sevmək. Bəli. İnsanlara xoş münasibət bəsləmək, musiqini dərindən öyrənmək, əruzu hiss eləmək, heç olmasa. Bəli. Şeiriyyata, poeziyanı hiss eləmək. O necə deyim, bunlar hamısı rol oynayır. Bunların vəhdəti gətirib xanəndəliyə çıxardır da. Bəli, onların vəhdəti. Mən o gün də bu söhbət oldu, deyirəm ki, bir də görsən ki, gənc bir ifaçıya xanəndə deyirlər. Deyirəm, tələsirik xanəndə deməyə. Çünki xanəndə məfhumu böyük bir anlamdır. Bax, burada dediyiniz həmin o qəzəlləri bilmək, o əruz vəznini bilmək, əlifbanı doğrun bilmək, yəni necə yazının bir qaydası var, musiqin də öz qaydası var. Bütün improvizlər gözəldir, amma əgər sən ana xəttdən çıxmırsansa. Mən də istəyirəm ki, Səbinə xanıma kömək edin, bir bazı gələk, bax, burada əyləşək və bir gözəl, canlı bir ifa gəlin, rica edirəm. Buyurun, rica edirik. Thank you.
Təşəkkürlərimizi bildiririk. Hal-hazırda efirimizdə reklamlardır. Reklamlardan sonra davam edəcəyik. Təşəkkürlər Viktoriya, təşəkkürlər. Bəli, və bu iki gənc bizim musiqiçilərimiz də elan eləmək lazımdır. Çox gözəl bir sənətkarımızın, ustadın övladları, Firuz müəllimə buradan salamlar deyirik. Onu salamlayırıq. Deməli, Əli Əliyev və Abbas Əliyev. Əla, siz elə əvvəldən bir yerdə başlamışsınız, yoxsa... Bəli, qardaş. Can. Resulkamızın xalq artisti, gözəl tarzənimiz Firuz Əliyevin. Gül balalarıdır, musiqimizə xidmət edirlər. Firuz müəllimi də efir vasitəsilə salamlayırıq. Çox istəyirik, sevirik. Və arzumuz budur ki, bir vaxtlar onlar da o səviyyədə bir sənətkar olsunlar, inşallah. Amin, amin, əlbəttə. Və tamaşaçımıza sualı təkrarlamaq istəyirəm. Bir Cənub şəhərində filminin rejissoru kimdir? Bunu görək kim tapır? Tapan var dağda olsa, kim tapıb? Alo! Alo. Salam əleyküm. Əleyküm, salam. Özünüzü təqdim edin. Sevda. Sevda xanım, necəsiz? Yaxşıyıq, sağ ol. Sizə də kömək eləyən yoxdur evdə? Yox, kömək eləyən deyəndə var evdə. Yox, ev işlərində yox, oyunda. Hə, yox, var. Aha, kömək eləyən yoxdur. Sevda xanım, nə işlə məşğul səyahatda? Mən Evdar xanımım. Evdar xanımsınız, darıxmırsınız ki evdə? Yox. Həlbəttə, ATV olan yerdə nə darıxmaq? Bütün gün ATV-yə baxırsınız, elə bil ki, heç evdə oturmamışam. Hər şeydən xəbəriniz var, bütün dünyadan, düz deyilmi? Bəli. Nə görəcəm, nə qədər xəbərimiz var? Yəni, görək, bu hissiyatını sizə aldadır, yoxsa yox? Hansı xanadan başlayırıq? 1, 2, 3, 4. 1, 2, 3, 4. 2. Ardını da saymaq sizə. Əvvəldən deyirsiniz də sizdə, belə oyuncusuz da. Deməli, belə olacaq da, azəl mənim. 2, 7, 11, 14, 19, 22. Gedin. Belə olacaq? Yox. İki. Son qərarınızdır. Bəli, bəli. Qəbul olunur. Bir. İki. Yaşıl. Təbrik edirəm. Biz davam edirik. Növbəti üç xanadan birini seçməlisiniz. 5, 6 yoxsa 7? 6. Dəqiqdir? Bəli. Hissiyatınız sizi aldatmır ki? Elə ki, aldatmadı, görək də. Hələ ki, aldatmıyor. Bura qədər aldadıb yoxsa yox? Yox. Yox, şükürlər olsun. Məni həmişə aldadır. Yox. 6. Son qərarınızdır. Bəli. Qəbul olunur. 1, 2, yaşıl. Əla. Davam edirik. 11, 10 yoxsa 9? Kömək istəyə bilərsiniz. Zakir mənim kömək eləyə bilər, Səvnə xanım kömək eləyə bilər. Qardaşlarımız hələ ki, özünə kömək eləyirlər ancaq. Cavandılar, amma... Onlar kömək eləyə bilərlər. Mən kömək eləyim. Mən heç özümə kömək eləyə bilmirəm. Məndən kömək istəyirsiniz. Zakir müəllim, nə məsləhət görürsünüz? 9, 10 yoxsa 11? Tamaşaçı, məndən kömək istəmirsən, niyə? Məndən istəyir, mən də səndən kömək istəyirəm. O məndən istəyir kömək, mən də səndən istəyirəm kömək, qardaş, de. 9, 10 yoxsa 11? Elə qırmızı çıxmasın. 11. 11 dedi Zakir, mənim siz 10 dediniz. Hansını seçək? 11 yoxsa 10? 10 rəngəmini. 10. Diqqətli olun. Nə deyirəm, mən tamaşaçısınız. Son qərarınızı və mən addım atıram. Bəli. 1, 2, yaşıl! Əla gedirsiniz, yaxşıdır. Məktəbi neçəncində bitirmişsiniz? Çoxdan. Çoxdan. Bilet qazansaz, evdən kimi aparacaqsınız? Oğlumu. Bir uşaqdır? Yox, ki. Obisi neyinəyəcək bəs? Obisi böyüdür. Ha, obisi böyükdür, əla. Yax, bəxtiniz gətirdi. Yoxsa, mən apar, mən apar. Yox, mən gedirəm, yox, mən gedirəm. Siz də məcbur olub evdə belə xana düzədib sual verəcəksiniz olaraq ki, görüm hansınız cavab versəz, o da məndən gedəcək, eləmi? Yox, biri gedəcək, obisi böyüdür. Ay, maşallah, Allah qorusun, hər ikisini. Buyurun, 13, 14, 15.
14. 14. Siz ancaq düz xətti seçirsiniz. Yaxşı. Son qərarınızdır. Bəli. Addımlayaq. Yaxşı. Yaxşı gedirik. Maşallah, kömək lazım deyil deyəsən sizə. Düz yoluna gedirik, böyük bir kömək də lazım olmur. Evladlarınız sizə kömək edir ev işlərində və yaxud nəsə almaq lazım olanda? Yox, ikisi də almaq lazım olanda eləyirlər bayırdan bacaqdan, amma belə evdə yox. Evdə kömək eləmirlər? Yox. Əksinə mani olurlar, dağıdırlar, tökürlər evi. Sonra yox, dağıdılan yaşda döyürlər. Ha, maşallah, maşallah. Mən çox üzr istəyirəm. Yəni, onların neçə yaşı var ki indi? Birinin 20 yaşı var, birinin də 13. Başqa sualımız yoxdur. 17, 18, 19. Bəli. 17, 18, 19. 18. 18. Düz yol tutub gedirik. Görək nə olur da. Qəbul olunur. Yaşıl! Bir xət qalıb. O xətti də yaşılla keçsək, yəni artıq hər şey düzələcək. Bileti qazanacaqsınız. Diqqətli olun. Yəqin ki, 22 deyəcəksiniz. Neçə rəqəmləri qalıb? Hə, neçə qalıb? Deməli, 21, 22, 23 qalıb. Yəni, 24-də gedə bilmərik. Yaxın rəqəmlər 21, 22. 22. Düz ki, düz. Fikrimizi dəyişmirik. Son qərarınızdır. Bəli. Qəbul olunur. Və son addım atıram bu məqamda və görək, yaşıl yoxsa qırmızı. Yaşıl! Super! Həqiqətən də çox super. Əl oynadınız. Əhsən. Hörmətli iştirakçımız, biletin biri artıq sizindir. Gəlib ATV-dən bu bileti əldə edə bilərsiniz. Elə sabah gəlin, götürün və salam. Təbrik edirəm, təbrik edirəm. Və burada, deməli, bir maraqlı məqamı demək istəyirəm. Dünən, deməli, burada bir qız gəlib bizim. Deməli, o qızımız deyir ki, mən 3 yaşında məktəbə getmişəm, 12 yaşında da texnikuma qəbul olmuşam. Mən hələ 12 yaşında, nəysə demirəm. Gəl qızım bura, alqışlar qızımıza. Bax, bu qızımız, gəl bura qızım, bu qızımız 3 yaşında məktəbə gedib. Təsəvvür edirsiniz. Dayan burada, mən mikrofon gətirəcəyəm və 12 yaşında texnikumə qəbul olun. Tələbə biletini gətirmirsən, qızım? Gətirib tələbə biletini. Bizə baxı, dəhşət ki, yəni ki, inanırıq və inanmırıq oynayırıq tələbə biletini işləyəm. Göstər görüm tələbə, kimdədir o? Hə, müəllimi ilə gəlib deyəsən. Tələbə biletini verin, xahiş edirik. Mama tələbə biletini çıxardıb sumkadan bura gətirənə qədər biz söhbət... Çanta hardadır, evdə də. Get qızım, get qızımız gedir çantadan tələbə biletini götürməyə. Çanta evdə olduğundan o evə gedir və o evdən gələnə qədər evə gəldi. Gəl qızım, ay maşallah, ay maşallah. Götür mikrofonu görüm. Tələbə bileti, gəlin baxaq. Heç cür tutuzdurabilmirəm. Bu da içərisi. Bəli, tələbə biletin içərisi. Baxın, həqiqətən də tələbə biletidir. Azərbaycan xalqı çox istidadlı xalqdır. İnanın buna. Qızım, sən 3 yaşında artıq neçəyə qədər saya bilirdin? 100-ə qədər. 100-ə qədər sayırdın. Mən 100-ə qədər saya bilmirəm. Və necə oldu axı səni məktəbə götürdülər? Yəni, hansısa bir... Kimdən sən bilirsən, yəni yadındadır? Xeyr, savadıma görə götürüb. Təbii ki, savadına görə. Mənə də savadıma görə götürüblər, yəni. Amma 3 yaşında, yəni sən xatırlayırsan mı o günü? Azdan çoxdan. Azdan çoxdan. O testi xatırlayırsan da test elədilər və icazə verildi. Bu qız 3 yaşında məktəbə gedə bilər. Bəli. Maşallah, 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 maşallah. Mən sənə həyatda uğurlar deyirəm və istəyirəm ki, bax, bu biletdən birini sənə təqdim edim.
Biz nə qədər böyüksək də içərimizdə uşaqlıq qalır. Elə eyni yaşı da olarıq səndən belə götürsək. Sadəcə indi sən də texnikumu qutar, universitetə qəbul ol, sonra səni biz işə götürəcəyik bura. Çox sağ ol. Çox sağ ol, qızım. Sağ ol. Ay maşallah, alqışlar xahiş edirəm. Və tamaşaçıya növbəti sualı səsləndirim. Təzdən qayıdacağım qonaqlarımıza. Və hörmətli tamaşaçılar, sualımız belədir. Maş şorbası hansı rayonun yeməyidir? Maş şorbası hansı rayonun yeməyidir? Tapın və oyunumuzda iştirak edə bilərsiniz. Mən sizə qayıdıram yenidən qonaqlarımıza. Bəli, qonaqlarımıza qayıdıram və biz bayaq söhbəti harada saxladıq ki, bugün bəli, uşaqların muğama həvəsi artıb və çox gözəl vurğulandı ki, həvəslə iş bitmir. Eyni zamanda bunun dərsini almaq lazımdır, savadlanmaq lazımdır ki, sabah oxuduğunda bunu kimsə, tamaşaçılardan heç olmasa bir nəfər ola bilər muğamdan başa çıxan, deməsin ki, sən bu qəzəli ya qızım, ya oğlum, düz oxumadın. Ona görə də mən istərdim ki, yəni ümumi təhsildən savayda bir xüsusi müəllimdən təhsil almaq lazımdır. Özünə bir müəllimi seçmək lazımdır, sevmək lazımdır və ondan bu sənəti öyrənmək lazımdır. Bugün, tələbələr çoxdur. Universitetdə gedirlər, incəsənətdə də tələbələr çoxdur. Amma hər bitirən sənətin sahibi ola bilmir. Bunun əsas səbəbi nə ola bilər? O tələbənin bu sənətə marağı öldü. Yoxsa hiss elədi ki, yox, mən oxuduğum illərdə hiss elədim ki, mən o qədər də bu sənətə yaxın bir insan deyiləm. Belə bir şeylə bir müəllim kimi rastlaşdınız mı həyatınızda? Bəli, oxuyub, bəli. Oxuyub və birdən fikrindən dönüb. Çox rastlaşmışam. Yəni, elə mən özüm də Bülbül adına musiqi məktəbində oxumuşam, uşaqlıqdan gəlmişəm sənətə. Və bizim dövrümüzdə çox uşaqlar oxuyurdular. Sonra universitet həyatı və təbii ki, sonra elə bizim dövrümüzdə nə qədər universitet oxuyaram. İncəsənət İnstitutu idi o vaxtı. Bəli, İncəsənət İnstitutu idi. İncəsənət İnstitutunun o qədər oxuyan uşaqlar oldu ki, nə bilim, çoxu ticarətçidir, nə bilim, hərə bir yerdə də. Yəni, hamısı gəlib aktor olmadı ki, hamısı gəlib, deyək ki, səhnə danışıq müəllim olmadı və yaxud İncəsənət adamı olmadı heç. Yəni, ona üzr istəyirəm. Yəni, ona görə çox rast gəldim. Elə bu gündə tələbələr, məsələn, bilirsən nətərdir, Azər əzim, yəni bu sənət çox çətin sənətdir. Doğrudandır. Qıraqdan, əlbəttə, bizə bəxtəvərçilik verənlər çoxdur. Yəni, elə mikrofonu götürüb, bir də mikrofonu var, götürdü, getdi. Belə də. Qazandı, gəldi. Qazandı, ay qoyma, sən qazandı. Özü hesablayırlar, otururlar, yəni, deməli, amma bu qədər pula gedir toya, deməli, ayda bir ən azı 15 pula getsə, yəni bir 10-15 min pulu var, yaxşı yaşı. Yaxşı yıllar. Amma həmişə belə olur, inanın ki. İnanın ki, yəni, sənət adamı olmaq həm birinci göz qabağındayıq biz, hər birimiz. Bu göz qabağında olmaq və o hörməti, o nətər deyərlər, o etibarı qazanmaq və onu saxlamaq. Ən çətini yəni, saxlamaq. Ən çətini saxlamaqdır. Bəli, kimisə o deyir, ho-ho var, dağa qaldırar, ho-ho var, dağdan indirər. Kimisə görsən, ho-ho eləyib, sponsor filan qaldırırlar, tərif eləyirlər, hökmən xalqa buyururlar ki, bu sevmək lazımdır filan. Amma bilirsiniz, xalqın sevimlisi olmaq çətin. Və o sevgini saxlamaq. Çox çətin. Ona görə insanın daxili dünyası olmalıdır. Bəli. Özünün Allahın verdiyi istedad və onun çəkdiyi zəhmət. Zəhmət. Zəhmətdən qorxmamaq. Bəli. Hər an o tamaşaçı qarşısına çıxanda mən necə çıxacağım? O məsuliyyət. Hər an məsuliyyəti hiss eləmək. Mütləq, mütləq. And olsun Allahım, mən mikrofonu əlimə götürəndə elə biləm, indi birinci dəfə səhnəyə çıxıram. Bəli, bəli. Bu gözəl bir hissdir. Yəni, çox gözəl hissdir. Yəni, o olmasa məsuliyyət də olmur. Sən tamaşası qarşısına necə gəldi çıxım, nə gəldi danışım. Mən belə deyim də, yəni necə ki biz hər zaman axşam olanda, gecə olanda yatırıq və səhər oyanıb-oyanmadığımız bəlli deyil. Və oyananda yenidən həyata gəlmiş kimiyik. Bu səhnə də belədir. Hər çıxışa yenidən həyata gəldim deyə çıxmaq lazımdır. Artıq mən bu mahnını oxumuşam. Özdə eşidiblər mənim yazılarımı da. İndi bugün belə də oxusam eybi yox. Yox, hər dəfə elə oxumaq lazımdır. Ola bilsin ki, auditoriya içərisində bugün səni ilk dəfə dinləyən var. O, bizdə teatrda deyirlər ki, tamaşanı hər zaman yaxşı oynayın. Çünki ola bilsin ki, zalda sizin bəxtiniz oturub. Bəxt nədir? Hər hansı bir rejissor gəlib. Xaricdən oturub, bir film çəkmək istəyir, bir böyük miqyasa tamaşa qurmaq istəyir, özünü aktor axtarır.
və deyir ki, Azər axşamı mən seçəm. Böyük oldu. Yəni seçir və ki falan kəs gəlsin mənim tamaşamda oynasın. Azər və həm də üzr istəyirəm danışırsan da, yəni bir məqamı da vurğulayım ki, bir saniyənin içərisində hamının gözündən düşmək olar. Oh. Adi bir söz ifadə işlədərsən və yaxud elə bir hərəkət eləyərsən. Çox təhlükəlidir. Çox çox çətin sənətdir. Xüsusilə canlı yayımda. Çox çətin sənətdir. Xüsusilə canlı yayımda. Canlı yayımda. İnanın ki, hər canlı yayıma çıxanda elə bilirəm imtahan verirəm. Doğrudan da imtahan verirəm. Burdan çünki çıxanda xalqı burada təmsil edirsən. Xalqa nəsə kimsən, nəsə öyrənirsə. Ona görə də bu gərginliyi aradan qaldırmaq üçün səni də canlı yayıma çağırıram, canlı oxumağa. Canlı oxumağa başlayaq. Bəli. Gəl rica edirəm. Bəs istəyirəm ansamblla oxuyaq. Ansamblla olsun. Re Bayat Şiraz verin. Bayat Şiraz. İlk defa ben seni görende sandım İlk defa ben seni görende sandım Kışımı döndürüp yaz edeceksen Cavan ömrümü Bir gül ömrümden de Haz edeceksen Çoxu sənə meyiz alıp bilirəm Arzusu gözünde Çalıp bilirəm Telləri kırılmış Saz edəcəksən Ömrün xoşu sənin yer Qəmi daşqını Səsin zili sənin bəmi daşqını Aşkının daha ne vaxta dək, daha ne vaxta dək naz edəcəksən Vəfadar mənim ilk baharım Eşkində görmüşəm Səadətimi Vəfadar Mənim ilk baharım Mənim Eşkində görmüşəm Thank you.
sensiz yollarda kalıp gözler intizar dayan yer yer. Ehdi unutma görüş yeri ilkbahar dayan yer yer. Sensiz yollarda kalıp gözler intizar dayan yer yer yer. Ehdi unutma görüş yeri ilkbahar dayan yer yer. Vefadar benim hiç baharım ben. Beş günde görmüş her saadetimi. Menden dönsen eğer ayım güneşim sen. Könül verdiğin çok güzel, çok güzel. Ve çok sevdiğim mahnılardan biri ve inanın ki bu mahnı o kadar... Seçkilerimize elbette teşekkür ederim. Yok, tabii ki bizim Victoria'dan yoktu ki. Bir alkışlar Victoria'ya. Bədii rəhbəri Vüsal kardeşime. Teşekkürler. Çok güzel bir musiqi grubu yaradı. Vallahi razı olsun. Elbette bu ekspromptu. Yani ki biz... Ekspromt hemşe maraqlı olur. Maraqlı olur. Neyse ekspromt. Bu mahnı niye biraz da çok sevdim? Deməli, bir televiziyada bir bayram ərəfəsində mənə də dəvət elədilər. Aybəniz xanımla biz. Bəli, salamlayıq Aybəniz xanım da salamlayırıq. Türkiyədədir, onu salamlayıram. Çok güzel bir sənətkarımızı. Aynı Şan xanım da salamlayıram. Bəli, biz bu mahnını beraber duet şəklində, biraz da o klipləşdirmiş şəkildə oxuduq və lentə alındı və bugün o məndə olmasa da Aybəniz xanımda var o, saxlayıb onu. Hərdən bilə görürsən onu paylaşır. Çox gözəl bir mahnıdır. Həqiqətən də bayaq deyirəm Səvinə xanımı ki, adamı dindirir də sənə deyir ki, qulaq as mənə. Təbii ki, ifa da burada rol oynayır, amma o vaxtı deyilən mahnılar yazılanda onu mahnı xatirinə yazılmırdı. Elə bir ki, içdən gəlirdi, şeiri göstərirdi bəstəkara ki, belə bir dünən şeir yazmışam, bəstəkar da onun üzərində çalışırdı. Yəni, mahnı üzərində iş, proses gedirdi. İndi mən bir şey bilmək istəyirəm. Muğam çox, belə deyək də, məsuliyyətli bir işdir, janrdır. Və bayaq dedik ki, muğamı elə belə oxudum, qəzəli elə belə söylədim. Onu həvəskar bir kimsə edə bilər. Məsələn, mən həvəskarıyam muğamı, mən bunu edə bilərəm. Səhv də oxuya bilərəm, nəsə vurğu işarəsini düz vurmaya da bilərəm. Bu mənə keçər. Amma
Amma peşəkar bir insan bunu edə bilməz. Mən indi bilirəm, birazdan bizdə reklamlar olacaq. Edə bilməz, yox, etməməlidir. Etməməlidir. İndi, amma... Hə, reklamlardan sonra gələcəm bu söhbətə və sualım budur. Fikirləşin ki, bir muğam üstündə işləmək, bir dəstgahı oxuyacağım. Bəli. Bu əslində nə tələb edir xanəndədən? Hansı iş prosesi getməlidir, əgər bunu heç vaxt bu adam oxumayıbsa? Bax, bu iş prosesi mənə maraqlıdır. Doğrudan da ki, necə gedir, necə başlanır? Bir aktor kimi bilirəm piyes necə başlayır. Başlayan oxumağa da piyes əvvəl. Bax, sizdə bu necə başlayır? Bax, bu barədə istəyirəm danışaq. Qoy görsünlər ki, elə eşitdim, Zakir oxudu. Hə, bilirəm də necə oxumaq lazımdır. Ya səbəbini oxudu, mən bildim necə oxumaq lazımdır. Hər bir xüsusi bir yanaşma. Bax, bu barədə sizə söhbət edəcəyəm. Təbii ki, reklamdan sonra olacaq bu söhbətimiz. Var mı reklamımız indi? Var. Gəlsin reklamlar. İşte yan gülşeni
Müsait olmadı, kim olan bir de mükarım olma hitaban ile aman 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 yaraman aman aman aman. Əlbəttə ki, bir daha dərin təşəkkürlərimizi Seda Flor bəyə bildirməyimizi istəyərdim. Bir alqışlarla rica edirəm. Yəqin ki, hər biriniz baş ağrısı, yorğunluq, yuxusuzluğun nə olduğunu çox gözəl bilirsiniz və bunu yaradan səbəbləri də bilirsiniz və bütün bu səbəblərin kökündə dayanan stressdir. Bəli, statistik məlumatlara görə bir çox xəstəliklərin və qəfləti ölümlərin səbəbi də elə stress olur. Özünüzü, yaxınlarınızı bu bəladan qurtarmaq istəyirsinizsə, mütləq Sedaflor B içməyiniz vacibdir. O, bütün bu simptomları aradan qaldıracaq, yuxunuzu tənzimləyəcək və gözəl bir rahatlıq verəcək, həm də bədəninizin sakitləyəcək.
sakitliyini ve harmoniyasını bərpa edəcək. Təşəkkürlər Seda Flor B. Çox sağ olun ki, varsınız. Və inanın ki, bunu profilaktik də içmək olar. Yəni o demək deyil ki, ancaq bu stresi yaşayaq sonra içək. Yox, yaşamamaq üçün bunu öncədən içmək vacibdir. Təşəkkürlər Seda Flor B.'ye çox sağ ol deyirik, minnətdarıq. Və eyni zamanda istəyirəm elə təşəkkür etmişkən bir daha Edelweiss-ə bir alqışlarla təşəkkürlərimizi bildirək. Bu möhtəşəm, gözəl buketə görə çox sağ olun, gülə görə. Və geyimə görə bir daha təşəkkürümü Network Fabrika geyim mağazasına bildirirəm. Çox sağ olun, minnətdarıq. Və bu arada istəyirəm bir yaxın dostumuzun evində bugün bəli ad günüdür. Deməli, bugün Bəhruz bəyin qızı xanım Zərin bir yaşı tamam olur. Biz xanım Zərini təbrik edirik bir yaş münasibəti ilə. O nənəsinin adını daşıyır yeri gəlmişkən. Biz arzu edirik ki, onun özdə nənə olsun və onun da o adda nəvəsi olsun. Təbrik edirik. Sağ olun, minnətdarıq. Və bu iki qardaşa da bir alqışlar rica edirəm hər ikisinə. Və mən üzr istəyirəm, yaşınızı soruşmaq istəyirəm. 24. 24. Əkizsiz. Maşallah, maşallah, maşallah. Yəni, inanın ki, doğrudan da qardaşım Zakir və Səvinə xanım, yəni razılaşaq ki, hər insan 24 yaşda, bax, bu cür rahat, qorxmadan, çəkinmədən tamaşaçı qarşısında canlı-canlı ifa edə bilməz. Görürlər kimin balasıdır, də? Təbii ki, deməli, bu ilsidir. Onların o cür ürəkli ataları var, özlərinin də maşallah, yaxşı təbləri var. Yox, bilirsiniz, indi ata istəyədə... Musiqə yanaşma şərtdir. Amma, bilirsiniz, deyir, bir müəllimin tələbəsi çox olar, amma hər tələbə o müəllimin davamçısı ola bilməz. Doğrudan da, yəni bugün birində bu istedad olsaydı, deyərdim ki, hə, birində var, maşallah, ikisində də var, bəlkə ona görə ki, əkizlər, ona görə əmələ gəlib. Amma həqiqətən də mən sizə uğurlar diləyirəm və xüsusən də niyə çox istəyirəm? Mənim üçün ən böyük önəm daşıyan kim olursan, o birinci insanın təbii ki, tərbiyəsidir. Və bunlara maşallah olsun. Hər zaman görüşəndə, hər zaman çox razı qalıram. Cümləmizdən razı olsun və tamaşaçımızla danışaq, bilirəm, sualı unutmamışam. Çox maraqlı bir sualdır və cavabı istəyəcəyəm. Hörmət tamaşaçılar, hazırsınız. Kimdir tamaşaçımız? Alo. Alo. Bəli, xanım. Axşamınız xeyir, Azər müəllim. Salam əleyküm. Özünüzü təqdim edin. Mən Ülviyə xanım. Ülviyə xanım, necəsiz? Yaxşı, Allah razı olsun. Oyuna hazırsınız? Bəli. Köməyiniz var? Xeyir. Nə oldu? Bu heç kimə kömək eləyən yoxdur. Əslində, anam yanımdadır. Sadəcə öz intuisiyama arxalanacağım. Ola bilər yardımcı olsun. Ola bilər yardımcı, canana, canana. Qurban olaram sənə, görürsən də nə deyir? Ola bilər ki, yardımcı olsun. Eybi yox, nə olar, nə olar. Ananızın adı nədir? İlmirə xanım. Biz onu salamlayırıq, əllərindən öpürük onun. Və yaxşı, daha deyirsiniz ki, ola bilsin ki, bəlkə də elə ana kömək edəcək, istəmir desin. Buyurun, hansı xanadan başlayıq? 1, 2, 3, 4? 3. 3. Son qərarınızdır? Bəli. Elə isə başladıq. Bu bir, bu da iki. Yaşıl. Devam edirik. 6, 7 yoxsa 8? 7. 7. Həyəcanlı dəqiqələr başlayır. Amma hələ var həyəcanlı dəqiqə. Həyəcanlı dəqiqə orada olur. Sonda daha çox həyəcan olur ki, bir xana qalıb udacam, udmayacam. 7. Son qərarınızdır. Bəli. Görək, bu dəfə kompüter sistemi bizə nə sürpriz hazırlayıb. Görək. Biz davam edirik. Davam edirik biz. İndi isə mən demişdim ki, biz auditoriya ilə oynayacaq oyunumuzu. Hər gün auditoriyada sual səslərdə çəkmədi o tərəfdə. Auditoriya ilə oynayacaq bu oyunda. Auditoriya, hazırsınız? İndi sizə sual səslənir. Kim cavabını tapsa, o da oynayacaq. Sual belədir. O, ha yox, bunu deməyəcəm, bu biraz asan sual ola bilər. Hə... Balam üçün alma saxlamışam. Sitatı hansı filmdə səslənir? Dəy, yoy, yoy, demirsiniz, sakit də, nə olur, nə haraydır? Gözləyin də, mən camada sual vermişəm də, bir də fikirləşin də, başa düşürəm, asan suallar veririk, fikirləşin, fikirləşin deyərsiniz. Bəli, sualımız o idi ki, hər hansı bir muğama oxumaqdan öncə
İndi bilmirəm ona siz necə deyirsiniz də, belə deyək də, bir muğam dəstgahına hazırlaşırsınız. Bunun müxtəlifdir, çoxdur maşallah. Və o hazırlaşma prosesi necə olur? Yəni olur mu ki, mən bir bunu məndən qabaq bir sənətkarımız oynayıb, oxuyub, məsələn biz oynayıb deyirik aktyorlar, oxuyub, bir ona qulaq asım və ondan çıxış edərək belə bax bu məni maraqlandırır Səvinə xanım. Necə hazırlaşırsınız? Bax Təbii ki, birinci çox böyük məsuliyyət olmalıdır insanda. Çünki muğam dəstgahı oxumaq elə də çətin, asan bir şey deyil, çox çətindir. Yəni hər adam, yəni qıraqdan keçən gəlib heç vaxt bir dəfəlik dəstgah oxuya bilməz. Çox çətindir. Gərək ki, sən onun əlifbasını biləsən, belə Loridada desə skeletini öyrənəsən ki, sonra onu özünküləşdirəsən. Bəli. Bax, bunu necə edirsiniz? Mən şəxsən özüm ilk növbədə müəllimim mənə öyrədir. Yəni onun sonra o dəstgahı kimlər, hansı sənətkarlarımız oxuyub, hamısına qulaq asırıq. Yəni kimdə eşitmişik. Olur hərədən bir boğaz götürürsən, hərədən bir şirinlik, özün də ona şirinlik qatanda olur. Yəni deməli, qulaq asırsan yəni, və mənimsəyirsən, özünküləşdirirsən. Deməli, yəni müxtəlif ifaları izləyirsiniz və sonra bir Belə deyək də, söhbət gedir, müzakirə gedir. Ona yəqin ki, baxırsınız əlavə müəlliminizlə. Və mən şəxsən öz adıma danışıram. Yəni, mən Aha, belə siz belə yanaşmayla edirsiniz. Hərənin öz yolu var təbii ki. Əgər belə sizə asandırsa, təbii ki, niyə də yox. Zakir qardaşım bunu necə edir? Allah, artıq mənim özümə qulaq asırlar və onu... oxumaq, yəni, artıq xanəndələrə məxsusdur ki, muğam dəstgahı ifa eləmək. Amma sən çox gözəl qeyd elədin ki, Səndən əvvəl o muğam dəstgahına kimlər müraciət eləyib? Onlar nə xallar, hansı milizmlərlə oxuyublar, hansı qəzəllə oxuyublar? Və sən onu götürüb deyək ki, təkrarçılıq eləsin. Sizdə aktyor sənətində parodiyadır. Aha. Yəni kapirovka nədir? Aha, aha. Yamsılamaq. Yamsılamaq. Ay sağ ol. Elə nə cür var yamsılasın? Amma bir izlə gedənin izi olmaz. Yəni Amma o mənada mən özüm istəmə bir şey deyim. Axı belə bir şey var həyatda. Təcrübədə bu rəssamlarda da var Yox, ki. Yox, var da. Yəni indi Səbinə xan öncə sənin izinlə gedirəm. Gənzdilər. Yəni cavan sənətə gələndə təbii ki, indi o cavanlarımız da sənətə gələndə kimisə yamsılayırsan. İzi ilə getməyə başlayırsan. Bəli, bəli, yamsılayırsan. Yəni bundan qorxmayın, bundan çəkinməyin. Çəkinməyin. Sənəti öyrənmək o cürdür. Bəli. Yəni burada heç bir Qəbahət bir şey yoxdur. Sən kiməsə baxıb sənətə gəlirsən və onun yolunu götürürsən təkrarlaya-təkrarlaya, nəhayət gəlib müəyyən ifaçılara da qulaq asıb gəlib özünü tapırsan. Bəli. Amma muğam dəstgahı oxumaq və orada söz demək. Sən bugün muğam dəstgahını elə oxuyursan, hə, təhfil verdim. Bir var, elə oxudun, hə, filan kəs də filan muğam dəstgahını yazdırıb və yaxud da oxudu. Hə, nə olsun? Nə ilə? Mən qiymət almaq üçün oxuduğum kimi. Hansı qəzəli ora yenilik elədi, bir qəzəl Aha. deyək ki, seçdi bizim klassiklərimizdən. Özünə məxsus bir şey. Özünə məxsus tərzdə onu təqdim elədi o muğam dəstgahında. Hansı özünə məxsus deyək ki, o Halları milizmləri elədi. Yəni, bu çox çətin məsələdir. Bəli, bu artıq yəqin ki, fitri istedaddan doğur. Fitri istedaddan və əvvəllər bilirsiniz nətər olub. Hər xanəndən özünün bir şakəri olub. Hı-hı. Deyək ki, məsələn, xanəndələr biliblər ki, məsələn, Cabbar əmi məclisə gəldi, Cabbar əmi yanında orta mahur oxumaq çətin məsələdir. Məsələn, gözəl səs olub, şaqraq zəngülü Allah ruhların şad eləsin. Amin. Dünyadan köçən sənətkarlarımızın. Sağ olanlara Allah təala can sağlığı versin. Əlbəttə, bu muğam yükün çiyinində çəkmək, onunla həyatda yaşamaq, İndi bugün Allah can sağlığı versin Mehriban xanıma ki, muğamımıza belə dəstək verir. Şükürlər Allah olsun. Can sağlığı versin. Dövlətimiz, hökumətimiz muğam sənətkarlarına kömək eləyirlər. Yəni onların bir növ təbliği ilə məşğuldur elə televiziyalarımızda. Yəni çox sağ olun, var olun ki, yəni muğam ifaçılarını tez-tez dəvət eləyirsiniz. Və bu da bilirsiniz bir stimul əlbəttə, verdi. Əlbəttə, dəstgah oxumaq, Bəli. Mən o Muğama gəlim ki, bir... sözümü yekunlaşdırım. Yəni, Yanaşma. Çox çətin. Mən özüm yanaşmağım o cürdür ki, mən bütün ifaçılara qulaq asıram. Bugün də qulaq asıram, öyrənirəm, sabah da öyrənəcəm. Çünki o qəbr evindən ahirətə qədər bəli, öyrənmək bəli, bəli. Lazım. Kim ki, bəli. Öyrənmir, mən deyir, Allah onun işini avand eləsin. Yəni, onun bizə aidiyyəti yoxdur. Bizim bizlərdən biz elə tərbiyə almışıq ki, ömrümüzün axırına qədər öyrənəcəyik.
yenə də öyrənəcək. Allaha qurban olun. Allah Taala bu səsi bizdən almasın. Allah Taala xalqımızın belə bir söz də var, Zakir. Deyir ki, uğurlu təkrarçılıq uğursuz yenilikdən daha yaxşıdır. Yəni təkrarçılıqdan qorxmayın, amma baxın, nəyi təkrar edirsiniz? Kimi təkrar etməyə çalışırsınız? Çalışın ki, özünüzə elə bir insanı örnək seçəsiniz ki, hətta onu təkrarlasaz belə desinlər ki, bilirsən bu kimi təkrarlayır və mən inanıram ki, bu insan gələcəkdə öz yolunu tapacaq. Çünki doğru insanı özü üçün örnək seçib. Bəli, bəli. Vacib olan amillərdən də biri budur. Minnətdaram hər ikinizə. Çox sağ olun. Gəldiyinizə görə minnətdaram. Və mən səni bu mahnısız buraxa bilmərəm. Çünki ilk dəfə mən bu mahnı işləyəm. Amma burada canlı oxumağını istəyəcəm o mahnını, mümkünsə. Əgər yəni, canlı ifa, o Nüsrət Kəsəməlinin... Fonoqram oxumayın. Yox, istəyirsən canlı oxusan daha... Fonoqram oxuyum. Onda deyək görə neçənci mahnı doğru orada axırıncı mahnıda, yəni üçüncü ki, nə oxuyacaq idim. Üçüncü mahnı... Üçüncü mahnı. Bir dəqiqə. Həm də üçüncü mahnı. Mən gedəm o məsələni həll edeyim, gəlirəm. Axtardıq orada. Axtarla, bu Nüsrət Kəsəməlinin sözlərindədir. Bəli, bu mahnını sizin ifanızda eşidiblər, seviblər doğrudan da. Və mən istəmirəm sözləri də təkrar edim. Musiqisi bizim... Musiqi kimi, bəli. Ruhu şad olsun, bizim gözəl... Bəstəkarımız, gözəl musiqiçimiz Namazəli Mehdiyevin. Çox gözəl. Və klipi də sənin üçün çəkən Fuad Dadaşov. Bəli, bizim gözəl qardaşımız. Buradan salamlayıram. Mən həm yerliyim, canım ciyərim Fuad Dadaşov. Sağ olsun ki, ona gözəl klip çəkdirdi. Çox gözəl. Çəkdi və tamaşaçılarımız bu mahnı ilə məni sevdilər. Bəli, minan ki belədir. Allah can sağlığı versin. Biz əvvəl də sevirdik, mahnını bir daha sevdik. Buyur. Dostlarımın biri vardır.
dostlarımı biri vardı biri yok. Uzaktaydım ben isteyen ocaklar yüreğimle gelip geçti. Olan olur, keçen keçib bəlkə də. İndi daha kövrəlməyin yeri yox. Ömrüm boyu belə gəlin mənim ki, əvvəlindən biri vardı, biri yox. Biri vardı, biri yox. Biri vardı, biri yox. Çok sağ ol Zakir. Çok değerli ve güzel bir mahnıdır ve buradan bütün evladlara seslenirəm. Hörmətli bizim kızlarımız ve oğullarımız, ata ananın hakkını yerde koymayın. Onları hiç vaxt unutmayın. Ve bir təbrikimiz var. Kimin? Ülvünün bugün ad günüdür. Qardaşı Üzeyir təbrik edir. Biz də Ülvünü ürəkdən təbrik edirik. Can sağlığı arz edirik. Və auditoriya hazırıq. Sualın cavabını kim deyir? Əlini qaldır görək. Gəlin xanımdan soruşaq da. Xanımdır necə də olmasa. Deyin görək hansı filmdəndir? Uşaqlığın son gecəsi. Bəli, gəlin bura rica edirəm. Gəlin, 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 gəlin. Alqışlar xanımımıza. Və bir mikrofon. Gəlin bura xanım. Yox, ora mahnı oxumaq üçündür. Siz gəlin o tərəfə. Gəlin bura, gəlin. Özünüzü təqdim edin. Esmira müəllimə. Esmira müəllimə, buyurun götürün. Esmira müəllim, buyurun. Hazırsınız? Bəli. Deməli, tələsməyirsiniz. Sadəcə son qərar verib belə çıxırsınız. Bax, bir, iki, bax, belə çıxacaqsınız. Hazırsınız? Haradan başlayırsınız? Burada. Bütün müəllimlər ikidən başlayır. Mən... Buyurun. Buyur. Mən işlə deməyəcəm. Özünüz, yox, elə daha baş götürüb getmək olmaz. Gözləyirik. Yaşıl yandı, davam edirik. Qırmızı oldu, getmirik. Dik, dayan, niyə səbləşirsiniz? Hazır, boy, gedirəm, mən. Diqqət. Başladıq, buyurun. Start. Tələsməyin. Yaşıl. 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 Sizə tələsməyin də. Siz nömrəni demirsiniz. Biz bilməliyik, nömrə deyin. Neçə? Ha, planımda var, düz gedin. Gedin, ne düz? Sadəcə bizim planımıza sizi düz aparmaq yoxdur. Diqqət. Yəni düz getsəz, bayaqkını aldanırsınız. Mən bayaq deyim, sistemlər dəyişir. Baxın, bayaq xanım düz getdi, düz oldu. Elə bilirsiniz ki, həmişə düz gedəndə düz olur. Burada xanalar çaşdırır adamı. Diqqət olun. Yox, bax deyirəm, aqa. 10 növbə, elə deyim mi? Buyurun. 10. Yaşıl. Neçə? 14. 14, tələsməyin. Son qərardır. Bak, qırmızı çıxacaq ha. Buyur, mikrofonu danışın. Mənim daha sözüm yoxdur. 18. 18 ad günümdür. Ad gününüzdür. Gəlin belə eləyək. Nəsə hiss edirəm ki, 18-də qırmızıdır. İnanın mənə. Bir dəfə inanın. Bir dəfə inanın mənə. Yox, belə gedirəm. Getməyin. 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 Get. Qırmızı olacaq. Getməyin. Qırmızı olacaq. Olsun. Özünüz bilin. Getin. Gördünüz, dedim axı, mən hiss edirəm də, mən də hissiyyatlıyam də, mənim də haradasa balaca olsa hissiyyatım vardır. Eybi yox, təşəkkürlərimizi bildiririk. O qədər zarafat eləmişsən ki tamaşaçılarla. Amma mən, yox, mən tamaşaçımıza, mən tamaşaçımıza bileti təqdim edirəm. Müəllim olduğunuz üçün təqdim edirəm.
Çünkü müəllimsiniz. Bizim müəllimlerimiz olmasaydı bugün bak burada ayaq üstə dayanmazdıq. Bütün müəllimlerimizi öpürük və bağrımıza basırıq, qarşılarında baş əyirik. Bəli, bəli, bəli. Minnətdarım. Müəllim olduğunuz üçün vaxtımız var mı Zümrüt xanım? Var vaxtımız və vaxtımız var amma 3 dəqiqə. Çox qəşəng vaxtımız var. Beləliklə bugün biz muğamdan danışdıq. Təkcə muğam deyil, sadəcə təbii ki incisənətin bütün sahələri vacibdir və bütün sahələrdə də peşəkarlara çox böyük ehtiyac var. Mən bu sənədi öyrənmək istəyən gənclərimiz, muğamı öyrənmək istəyən gənclərimizə deyirəm, əgər yaxşı bir muğam ifaçısı, xanəndə olmaq istəyirsinizsə, hörmətli gənclər, məktəblilər, ilk öncə məktəbi yaxşı oxumaq lazımdır. Xüsusən də ədəbiyyatı yaxşı oxumaq lazımdır. Yəni, məlumatınız çox olmalıdır, zəngin olmalıdır ki, siz sabah sizə deyiləndə filan şairin qəzəli özünüzü itirib də qalmayasınız ki, o şair kimdir, onun hansı qəzəli. Bunlar hamısı çox böyük önəm daşıyır. Yəni, heç bir ev birdən-birə tavanı qoyulmur. Bütün evlər bünövrədən başlayır, bünövrə isə savaddır, bünövrə isə tərbiyyədir. Və inanın ki, təkcə yaxşı müğənni, yaxşı muğam ustadı olmaq kifayət deyil. Bayaq Zakir qardaşım dedi ki, səhnə mədəniyyəti var, özünü aparmaq tərzi var ki, o Al Pacino aktor var, bir məşhur tanıyırsınız, onun çox gözəl bir sözü var, mən o sözünü çox bəyənirəm, deyir, sizin haqqınızda doğru sözlər siz dönüb getdikdən sonra söylənəcək. Çox gözəl sözdür. Yəni, ola bilər sənin şöhrətinə görə səni qarşılasınlar, xoş rəftar göstərsin. Əhvəhlə də yola salsınlar. Bəli, yola salsınlar. Amma sənin kürəyin dönüb getdikdən sonra inanın ki, əsl doğru söhbət, doğru kəlmələr elə o anda söylənilir. Ola bilsin, kiminsə üçün bu vacib deyil. Amma çox istərdim ki, hər kəs üçün bu vacib amil olsun. Təvazükar olaq, bir ağac bar verdikcə başlayar. Sağ ol, Azər, sağ ol. Bax, bunu arz edirəm. Sağ ol, Allah sağ eləsin. Və əlavəniz varsa buyurun. Deyin. Əlavəm yoxdur. Sən can sağlığı arzu edirəm. Sən bizim gözəl aktyorumuzsan. Estağfurullah. Sən rejissorlarımıza xahiş edirəm ki, sənə gözəl rollar versinlər. Sən istedadın, mənə elə gəlir ki, sən çox daxili potensialın var. Nə yaşın var? 24 yaşındayım. Mən uşaqlarla eyni yaşıdım. Mənim 24 yaşım var. Yəni 42-24 nəfər. Zarafata salırsan, ev yoxdur. Amma mən arzu edirəm ki, bizim əlbəttə gözəl kinolarımız çəkilsin. Amin. Gözəl tamaşalarımız olsun. Yaxşı, nətər deyirlər, aktyorlarımız yetişsin, rejissorlarımız yetişsin, gözəl musiqilərimiz senaristlərimiz Allah'a yetişir. Bax, inan ki, Zakirə bir ürəyimi oxudun. Bax, bizim verilişdə biz bütün bax bunlara toxunuruq. Rejissorluqdan dönən rejissorlar qonağımız oldu. Gələcəkdə senaristlər dəvət olunacaq. Bəli. Seriallardakı aktyorlar dəvət olunacaq. Mən buradan bir daha deyirəm ki, bizim Azərbaycanımızda müxtəlif bölgələrdə teatrlarımız var, sənət ocaqlarımız var. Onların da içərisində çox istedadlı və üzə çıxmayan adamlar var. Zəng edin ATV-yə, gəlin və burada danışaq musiqidən, teatrdan. Mənə deyirlər ki, artıq vaxtımız tamamdır. Səbinə xanım, çox sağ olun gəlinizə görə. Siz sağ olun. Minnətdaram. Hər ikinizə təşəkkürlərimizi bildirirəm. Viktoriya, təşəkkürlər və studiyaya gələn tamaşaçılara təşəkkürlərimizi bildirirəm. Canlı, yəni bizə izləyən tamaşaçılara təşəkkürümüzü bildirirəm. Və sabah görüşmək ümidilə hər axşamda mən Azər Axşam. Axşamınız xeyir olsun deyəcəyəm və Viktoriya.